düşmənlər ruhları şaddılar ki, torpaqlarımız düşmandan tamamen azad olub. Ve bunlar hamısı aksaqqallarımız var ki, o koca qarı Qıçanın qurban verir, ama o əskərimizin həyata qayıtması üçün ruhu qarşısını boşluyor. Bu günləri bunlar canların, bizdən üstünlükləri budur ki, çünki şəhid valideynlərinə istəyirəm, bildirəm ki, həmişə başınıza diş tutun. أن محمدًا عبده ورسوله صلى الله عليه وسلم الله شهد رسالة ورسول جاتر Respublikamızın, nasyonumuzun, Daşkəsər, Kəlbəcər istiqamətində növbəsi biz öz əməyinlə, qanınla, canınla. Allah rəhmət, Allah rəhmət. Qlafsonda xidmət edirdi, komando timindəydi. Şəhid ol, Allah rəhmət diləsin, Allah hamı səbir versin, vətən sağ olsun. Qurur duyuruq ki, vətən uğrunda, torpa uğrunda şəhid olub, Allah cəmi şəhidlərimizə rəhmət diləsin. Thank you.